Məlahətli səsi ilə neçə illərdir könülləri oxşayan xalq artisti Flora Kərimovadan xoş müjdə var. Belə ki, xalq artisti tamaşaçılarını konsert proqramı ilə sevindirəcək. Azərbaycan estradasının unudulmaz sənətkarı, xalq artisti Flora Kərimova konsert verməyə hazırlaşır. Yaxın günlərdə baş tutacaq konsertinə ciddi hazırlaşan xalq artisti bu haqda daha ətraflı şov bizə danışdı. Bu yaxınlarda, haradasa inşallah 27-sində nəsə gözlənilir. Ona da mən bugündən təcidə hazırlaşıram. Birinci sözlərini özümlə aparıram, əzbərləyirəm. Birinci vokalda məşğul oluram. Özümü təbii ki, səhmana salmaq istəyirəm. Səliqə səhmanım olsun səhnədə. Yəni, o barədə, geniş barədə yox, səhnə səliqəsi səhmanı olsun. Çox həvəslənirəm o konsert üçün. İstəyirəm olsun konsert. Qurban olum Tanrıya, əlindədir təbii ki. Flora Kərimovanın dediyinə görə o səhnədə tək olmayacaq. Xalq artisti ilə bircə bir çox gənc ifaçılar və bəstəkarlar da konsert proqramında iştirak edəcəklər. Mənimlə duet oxuyanlar olacaq. O Rövşən, o Ramal, o çox sevdiyim Səs Nazim, o Tural Bakovinin mahnıları da orada olacaq. Elçin İmanovun sonra... Ay Allah, bəstəkarların hamısında da yanına Hatəmin, Zəminə xanımın, bir-bir saysam, sayı maşallah, maşallah. Bax, o mahnıları, çoxları birinci dəfə səslənəcək. Bizə isə şovbiz olaraq xalq artisti Flora Kərimovanın konsertini gözləmək qalır. Dönə, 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 deyim özüm, darıxmışam, darıxmışam sənin üçün.